Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Xankəndidəki separatçı rejimin lideri Araik Arutyunyanla digər baş terrorçu Ruben Vardanyan arasında vəziyyət gərgin olaraq qalır. Səyyar TV xəbər verir ki, bu məlumatı Ermənistan mediası yayıb. Qəzet vəziyyətin artıq dözülməz həddə çatdığını bildirib. Nəşr daha bir sensasiyon iddia ilə çıxış edib. Məlumata görə Araik Arutyunyan dünən Rusiya sülh məramlıları vasitəsilə Xankəndini tərk edərək Ermənistana gedib, buradan isə Moskvaya uçub. Arutyunyanın səfərində əsas məqsədin Vardanyanla yaranmış problemin siyasi həllini axtarmaq olduğu vurğulanıb. Erməni mətbuatı Arutyunyanın Rusiyadan qondarma rejimdə növbədən kənar seçki keçirilməsini və Vardanyanla özü arasında seçim edilməsini istəyəcəyini bildirib. Separatçıların liderinin fikrincə, Vardanyan Xankəndidə qaldıqca Laçın yolu ilə bağlı məsələ həll edilməyəcək.